İran ordusu təlimdə öz texnikasını vurdu. Yaralılar var. Azərbaycanla sərhəddə quru qoşunlarının təlimini keçirən İran ordusunda yanlışlıq baş verib. Araştırmaçı jurnalist Elçin Aloğlu təlimlərdə AH-1 Super Cobra hücum helikopterinin yanlışlıqla öz texnikalarına atəş açdığını bildirib. İnsident nəticəsində 3 İran əsgəri yaralanıb. Qeyd edək ki, İran ordusunda hədəf yanlışlığı və ya hədəfi düzgün təyin etməmək vaxtaşırı olaraq gündəmə gəlir. Bir müddət öncə İran ordusu Fars Körfəzində keç SD təlimdə öz gəmisini vurmuş və 19 nəfər ölmüşdü. Ukrayna mülkü təyyarəsinin hərbi təhdid zənn edərək məhv edilməsi isə hələ də müzakirə olunur.